Bu dəfə qadınlar dəvət edir. Mən dəvət edirəm mübarizliyə. Azərbaycanlı kimi danışsınlar. Mənə öyrətmə öz bildiyim özümə bəsdir. Bu adamla bu şəkildə danışmaq lazım. Barışa, yoxsa savaşa. Bugünlərin bəzi qadınlar da deyir ki, kişilər də mənim kimi uşaq dünyaya gətirsin. Hər kəs gedir Avropadan, Amerikadan bir şey kəşf edib gətirir və soxuşdurur bu insanların beyninə. Hər şeydən ən yaxşısını götürməliyik, ən yaxşısını öyrənməliyik. Hansı tərəf haqlıdır? Dava anında sən beləsən, sən beləsən, sən beləsən. Qadın aşk, sevgi yaşamaq istəyir. Elin sözündə. Xanımlığını unutmayacaqsan. Azərbaycanlı, Azərbaycanlı kimi yaşayacaq. Dünya artıq bunu keçib deyə. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Min Bərəkət Halal Neymət, Z Times xaricdə təhsil şirkəti.